ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. الله تعالى günlerin ve gecelerin bazısını diğerinden üstün etmiştir. Faziletli mevsimlerin her birinde itaat vazifelerinden bir vazifesi vardır. Yani her bir mevsimin öz vazifesi vardır. Ve hemçinin o günlerde Allah Teala'nın estirdiği rahmet külekleri vardır. Ve hoşbaxt insan bu mevsimleri, aylar, günleri ve saatleri değerlendiren ve istifade edendir. Ve o günlerin, anların vazifesiyle, yani vazifesi olan ibadet, itaatlerle Rabbine yakınlaşandır. Yani olabilsin insana o küleklerden biri, yani Allah-u Teala'nın rahmet külekleri ona toxunar ve bundan sonra azabdan, cehennemden korunar. Ve kıyamet günü geldiği zaman dereceleri kalkmış olduğu halde gelir. Ve bu günlerde insanın üzerine düşen salih emelleri çoxaltması, ibadetlerini artırmasıdır. Yani salih emeller insanın köksünü açır. Ve hemçinin insana buyurulmuşdur ki, ibadetlerde ötüşsün, tələssin. Ve xüsusən də belə bir günlerde ve gecelerde. Ve İbn-i Recep Rahimullah buyurur ki, El-Halvetul Meşru'a lihâzil ümmet ve hiyel-i'tikaf. Yani bu ümmet için buyurulan halvet, yani teklikte kalmak itikaftır. Ve xüsusən de Ramazan ayında ve Ramazan ayının son 10 gecelerinde. Ve necə ki Peygamber sallallahu aleyhi ve sellem bunu ederdi. İtikafda olan insan özünü itaate, zikre həbs edən bir insandır. Ve öz nəfsini onu yayındıran, məşğul edən her bir işten kesen birisidir. Qəlbini ve zahirini Rəbbinə yöneldir, Rəbbinə yaxınlaşdıran işlərə yöneldir. Ve onun dərdi, yani etikafda olan insanın dərdi yalnız Rəbbini razı salmaqdır. Ve buna göre de etikafın mənası, etikafın həqiqəti ve mahiyyəti qat'ul alaiqi anil xalaiqi. Yani əlaqələri xalqdan, yani insanlardan qırmaq, lil ittisali lil xidməti bi xidmətil xaliq. Yani Allah'a, yani xidmətdə insanın insanlardan əlaqəsini kəsməsidir. Yani üzlət, yani üzlət nədir? İnsanın təkliyə çəkilməsi. Yani bu üzlət yalnız etikafa aid deyildir. Yani sələflər ümumiyyətlə il boyu da üzlətə çəkilməyi həvəsləndirmişlər. Yani insanın öz nəfsi üçün yani ayıracağı bir vaxt olmalıdır. Zikretmək üçün, təfəkkür etmək üçün və öz nəfsini hesaba çəkmək üçün gərək insan yani üzlətə çəkilsin, yani öz nəfsi ilə tək qalsın. Umar radiyallahu anhu deyərdi ki, xudu bihazzikum minəl üzləti. Yani siz üzlətdən olan payınızı götürün. Və Məsruq rahimahullah deyərdi ki, innəl mar'a ləhəqiqun ən yəkunə ləhu məcəlisun yaxlu fiyhə yetəzəkkəru zunubəhu fəyəstəğfiru minhə. Yani həqiqətən, yani insanın üzərində bir haqdır ki,
öz günahlarını hatırlamak için oturduğu anlar olsun. Ve o anlarda günahlarını hatırlayarak günahlarına tövbe eylesin ve bağışlanma dilesin. Ve İbn-i Cevzi Rahimullah hemçinin tövsiye ederek, yani bize tövsiye ederek buyurur ki, فَيَا لِلْعُزْلَةِ مَا أَلَذَّهَا. Yani üzlet, yani insanın üzlete çekilmesi, tekliğe çekilmesi necə də ləzzətlidir. Yani insanın üzlete çekildiği zaman yalnız sefer azüqəsi hakkında düşünmesinden, yani başka bir şey olmasa belə, yani bu özü özlüyündə insan için kifayətdir. Yani insan bununla insanlara karışmağın fesadından, şerrinden salamat kalır. Ve sonra buyurur ki: "Ve le'en enfa'a nefsi vahdi hayrun li min enfa'a gayri ve atadarrar." Mənim tek nefsime fayda vermeyim, başkasına fayda verip zarar çekmeyimden benim için daha hayırlıdır. Yani ben tek kalıp özüme hayır verebilirimse bu daha hayırlı. Neyin ki başkasına fayda verdiğim zaman özüm de zarara düşüremse. Ve sonra yani bu işte sabırlı olmağa həvəsləndirir. Yani bu işte çünkü insanın tək qaldığı zaman insana ağır gəlir, nəfsinə çətin gəlir və buna görə də səbirli olmağa yönəldir. Fə innəu infaraddə bi mövlə fətəhə ləkə bəbə mərifətihi. Əgər sən Rəbbinlə tək qalarsansa, sənə bilgi qapılarını açar. İnnə əhəmmə mə yu'nə bihil əl-muvaffaq li ta'ati mövlə huvə islahu tilkə əl-mudğə. Və insanın da üzlətə çəkildiyi zaman en büyük dikkat yetirəcəyi məsələ ət parçasının islahı olmalıdır. Hansı ki o ət parçası sağlam olarsa, onun bütün bədəni salamat olar, sağlam olar. Əgər o körlanarsa, bütün bədən körlanır. Və orucda da və həmçinin insanın etikafda qalmasında da yani bir çox şeylərin islahı vardır, əgər tələb olunan şəkildə yerinə yetirərsə. Və İbn-i Qayyim Rahimahullahın bu barədə bəzi dediklərini oxuyaq. Deyir ki, Ləmmə kənə salahul qalb və istiqamətu alə tariqi seyrihi ilallah mutəvəqqifən alə cəmiyyəti aləllahi tealə. Buyurur ki, insanın qəlbinin düzəlməsi və onun Allah'a tərəf aparan yolunun doğru olması, qəlbinin bütövlüyülə Allah'a yönəlməsində olduğu üçün, yəni qəlblə bağlıdır. Yəni insanın islahı və həmçinin yolunun düzəlməsi qəlbin bütövlüyülə Allah'a yönəlməsinə görədir. Ve artık yemekte, artık içmek ve insanlara artık karışmak, artık danışmak ve artık yatmak, bütün bunlar hamısı kalbi şaxalendirir, yani kalbi dağıdır ve kalbi her bir vadiye yöneldir. Demek bu işlerin artık olması, artık yemek, yemeğin çoxluğu, içmeğin çoxluğu ve insanlarla birge oturup söhbət, danışıqlar, qarışıq olmaq və artıq danışma, artıq yatma, bütün bunlar hamısı insanın qəlbini dağıdan, şaxələndirən, yayındıran işlərdən sayılır. Və yaqtahu an seyrihi ilallahi təalə və Allaha tərəf aparan yolunun qarşısını kəsir, yəni bu işlər. Av yud'ifuhu və yaxud zəiflədir. Və yaxud mani olur və yaxud da saxlayır. İqtada rəhmətul azizir rəhim bi ibadihi an şəra lehu min əs-savm ma yuzhibu fudulət ta'am və şərab. Və rəhimli və izzətli olan Allahın rəhməti tələb etmişdir ki, onlara orucu buyursun və orucla onlarda olan o artıq yeməyi və artıq içməyi itirsin.
Ve şer'a lehum el-i'tikaf ellezî maksûduhu ve ruhuhu ukûful kalbi alallâhi teâlâ. Ve hemçinin itikafı da buyurmuştur ki itikafın da meksedi, onun ruhu, özeyi kalbin bütünlüğüyle Allah'a yönelmesidir. Ve insanın ünsiyetinin Rabbi ile olmasıdır. Yani insanlarla ünsiyette olmak evzine Rabbi ile ünsiyet tapmasıdır. Demeli, yani itikaftan esas meksed, yani insan Rabbi ile ünsiyeti tapabilmesidir. فَيُعِدُّهُ بِذَٰلِكَ لِعُنْسِهِ بِهِ يَوْمَ الْوَحْشَةِ فِي الْقُبُورِ. Hakikaten bu oldukça mühteşem bir meseledir. Ve insan da bunu kabirin vahşeti için hazırlayır. Yani eğer bu dünyada insan Rabbi ile ünsiyet taparsa ve o ünsiyeti qəbirdə olan vəhşət, vəhşət nədir? Darıxma. Qəbirdəki darıxma, qəbirdəki sıxıntı üçün bunu hazırlamış olur. Deməli, buradan artıq ortaya çıxır ki, yəni etikaf nə qədər mühüm bir məsələdir. Əgər etikafda ünsiyyət, Rəbbi ilə ünsiyyəti əldə edərsə və bu onun üçün bir mükafat olur qəbirdə də ünsiyyət tapmasına. Qəbirdə də darıxmağın və sıxıntının aradan qalxmasına. Hinə lə ənisə ləhu, hansı ki orada insana ünsiyyət verəcək bir kəs yoxdur. Və lə mə yufrihu bihi sivah və ondan başqa onu sevindirəcək bir şey yoxdur. Yəni, ona ünsiyyət verən bu dünyada tapdığı Allahla olan ünsiyyətidir. Fəhədə məqsudul itikafil əzam. Və buyurur ki, etikafın da ən böyük məqsədi də elə budur. Demək, etikafın ən böyük məqsədi nədir? Və bu dünyada ünsiyyəti əldə etmək, əgər bunu əldə edərsə və bunu qəbir üçün hazırlayır. Deməli, bunu da əldə etmək üçün gərək, inşallah, hər halda o məsələlər qeyd olunacaq ki, onlara riayət olunarsa insan inşallah əldə edə bilər. Əgər o riayət olunmasa yenə əldə etməsi də uzaqdır. Yəni elə bil ki, yəni il ərzində, məsələn 11 ay ərzində, yəni işlər, güclər, problemlər, yəni bütün bunlar hamısı insanın qəlbini dağıdan, şaxələndirən işlər sayılır. Yəni, hər bir işə görə isə fikir yayılır da, fikir orada qalır. İşdə, qapılarda, meybeldə, orada, burada. Və elə bilir ki, etikaf, nədir onu? Etikafda insan oradan çəkərək Rəbbinə yönəldir. Rəbbinə yönətməsi üçün. Yəni, necə ki, Həsən-i Basr rahimehullah buyurur ki, İc'al həmməkə həmmən vahidən həmməl məad. Yəni, sən de bütün dərdlərini bir dərd elə. Bütün dərdlərini bir dərd elə. Ahirət dərdi. Bütün dərdlərini, dərdlər çoxdur. Problemlər çoxdur. Bütün dərdlərini bir dərd elə. Ahirət dərdi. Nə vaxt ki, insanın dərdi tək ahirətə yönəlir, ahirət dərdi olur, onu narahat edən necə cəhənnəmdən qorunmaq, sırat körpüsünü keçmək, yəni onu narahat edən, düşündürən bu işlərdir. Əgər bunlar olarsa, onda həm oranı qazanmasına səbəb olur və eyni zamanda da və dünyavi işlərin də yoluna düşməsinə səbəb olur. Yəni, görün, necə məsələ mühümdür, faydalıdır. Yəni, insan düzgün yolu getdiyi zaman həm savabını qazanır, ahirətini qazanır və eyni zamanda da dünyavi işlər də yoluna düşür. Amma nə vaxt ki, insan oranı dərd kimi görmür, ahirətini və əsas dərdini
dünya derdi edir. Onda sözsüz ki ahiretini itirir. Ve hemçinin dünyavi işler de onun için çetinleşir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem'in duasına geçir. Hansı ki her meclisten kalktığı zaman okuduğu dualarda uzun duadı. وَلَا تَجْعَلِ الدُّنْيَا اَكْبَرَ هَمِّنَا deyip dünyanı bizim büyük derdimize çevirme. Yani dünya bizim esas derdimiz yani olmaz. Ve esas ilmimiz yani dünya olmaz. Yani insan okuyur, öğren ancak yani bu müvekketi hayatını yani yaşaması için. Ama gör nece de yani mühim bir meseledir ki insan yani düzgün anlayanda meseleni, yani düzgün yönelende, düzgün tetbik edende, yani vallahi o bir işlerde insan emin olsun ki asanlaşır. Yani diğer işlerde yoluna düşür. Ve hemçinin dünya hayatı yani insan için manalı olur. Ona göre deyir ki bu da orucla buyurur ki tamamlanır. Ve ona göre orucda da itikaf buyurulmuştur ki bu məqsədi elde etmek için. Demek insan il boyu fikirler, qəlb, şaxelənir, dağılır. Demek ki itikafdan esas məqsəd. Yani bunu məqsəd, ümumiyyətlə insan ibadetlerinin məqsədi bilmesi, yani o əməli həqiqətən ibadətə çevrilməsinə səbəb olur. Yani düzgün dəyərləndirməsinə səbəb olur. Yani itikafdan məqsəd nədir? O məqsədi biləndən sonra onun üçün çalışması. Əgər çalışarsa bu 10 gün ərzində yani xeyirlər olduqca çoxdur. Allah Teala hər birimiz o xeyirlərə müvəffəq eləsin. İnşallah yani tədricən götürür.